Əslində bizə belə işgəncə verdiniz. Azad edin bizim balalarımızı. Nə tər bəhanə tapdınız, heç dənin üstündə bizim balalarımızı tutdunuz, saldınız içəri. Eləcə də bəhanə tapın, bizim balalarımızı azad edin. Bizim tələbəmiz ancaq budur. Gəncə hadisələrinə görə həbs edilən şəxslərin valideynləri prezident aparatı önündə aksiya keçiriblər. Aksiyaya polis müdaxiləsi edilib və bir neçə nəfər saxlanılıb. Günləri digər valideynlərlə bir yerdə Gəncə 2018-ci il 10 iyul hadisəsi ilə əlaqədar evladlarımız haqsız olaraq tutulub və ağır işgəncələrə məruz qaldığına görə gəlib Bakı şəhərində prezident administrasiyasının qarşısında etiraz aksiyası etmək istədik və öz səsimizi yenə də həm prezidentimizə, həm aidiyyəti qurumlara və ictimaiyyətə bildirmək istədik. Lakin bizi polis əməkdaşları çoxlu sayda yığışdılar başımıza və bizi qoymadılar belə bir aksiya keçirtməyə və bizi oradan pərəm-pərəm eləyib dağıtdılar. Jurnalistlərimiz sağ olsunlar, onlar da gəlmişdilər ki, bizim bir dərdimizə şərik olsunlar və bizim dərdimizi işıqlandırsınlar. Lakin buna macal verilmədi. Bizi polislər qovdular, icazə vermədilər aksiya keçirtməyə və dedilər ki, keçin parkın, parkın o biri ayaq tərəfində özünüz üçün nə danışsınız, orada danışın. Biz yenə də keçdik, biraz sakit yer tapdıq, orada jurnalistlərlə belə müsabiqə aldılar, danışdıq, canlı efirə verdik, amma görünür, orada dediyimiz sözlər, bunları müəyyən qurumları qıcıqlandırdı və onlar güc tətbiq edib bizi oradan da dağıtdılar. Və hətta güc zor tətbiq elədilər bizim jurnalistlərə də Sevinç Sadıqova, Arzu Abdulla, bir də Teymur Kazımov. Onlara güc tətbiq elədilər və onları tutub apardılar. Əllərindən telefonlarını da aldılar, çəkiliş etdikləri telefonları. Və bir nə üçün siz belə elədiniz axı? Nə üçün siz mənim haqqımı tapdaladınız? Mənim oğlumu niyə əlimdən aldınız? Qaytarın mənim oğlumu. Mənim günahsız balamı qaytarın, həmçində digər valideynlərin günahsız balalarını qaytarın. Biz valideynlər bu dərdə dözə bilmirik. Artıq bir neçə valideynlər xəstəlik tapıblar, sağ olmaz biz xəstəlik tapıblar. Bir ana dünyasını dəyişibdir, bir ata dünyasını dəyişibdir, bir ana kəndirə əlimə atıb özünü intihar eləməyə cəhd etmişdir. Hal-hazırda da o öz əzizlərinin nəzarəti altındadır. Bu nədir belə? Baxın, bugünkü gündə bizim hətta valideynlərimizin sayı az idi. Günü gündə bizim sayımız azalır. Çünki gəlib çıxa bilmirlər, öz uşaqlarının haqqını tələb elə bilmirlər. Evdə yarımcan qalıblar, xəstə qalıblar, belləri tutulub, ayaqları tutulubdur. Bəsrində bizə belə işgəncə verdiniz. Azad edin bizim balalarımızı. Nə tər bəhanə tapdınız, heç dənin üstündə bizim balalarımızı tutdunuz, saldınız içəri. Eləcə də bəhanə tapın, bizim balalarımızı azad edin. Bizim tələbəmiz ancaq budur. Və bundan sabahı bizim balalarımıza işgəncə verən bütün şəxsləri məsuliyyətə cəlb edin. Onların barəsində cinayət işi açılsın. Qoy dərs olsun digərlərində ki, bir daha belə şeylər baş verməsin. Özbaşınalıqdır burada. Bu dövlətin sahibi yəsi var yoxsa yox. Qoy sahib çıxsın bizə. Biz onu istəyirik.